İnam Kərimov ali məhkəməyə hakim təyin edilib. İnam Kərimov kimdir? İtəvovun haqqında məlumatları təqdim edir. Kenimov İnam İmdadoğlu 1977-ci ildə Bakıda anadan olub Pişəvəri adına Humanitar Fənlər Gimnaziyasında təhsil alıb. Təhsilini Amerika Birləşmiş Ştatlarının Indiana ştatında yerləşən Richmond Orta Məktəbində davam etdirib. 1995-ci ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq Fakültəsinə qəbul olunub. Daha sonra isə Fransanın Strasbourg Universitetində hüquq ixtisası üzrə bakalavr təhsili alıb. Növbəti təhsilini isə Sorbonə Universitetində də hüquq ixtisası üzrə magistr pilləsi üzrə davam etdirib və elə həmin universitetdə hüquq elmləri doktoru elmi dərəcə salıb. İngilis, fransız, rus və fars dillərini bilir. Ailəlidir, iki övladı var. İnam Kərimov 2002-ci ildən 2004-cü ilədək Azərbaycan prezidentinin administrasiyasında məsləhətçi, 2004-2012-ci illərdə isə baş məsləhətçi vəzifələrində çalışıb. Hazırda hakim təyin edilən İnam Kərimov Azərbaycan korrupsiyaya qarşı mübarizə üzrə komissiyanın katibi və Avropa Şurasının korrupsiyaya qarşı dövlətlər qrupunda Azərbaycanın nümayəndə heyətinin rəhbəri olub. İnam Kərimov 2012-ci ildə prezidentin sərəncamı ilə Azərbaycan prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinə sədr təyin edilib. Ali məhkəmənin hakimi təyin edilənə qədər isə İnam Kərimov Azərbaycanın kənd təsərrüfatı nazir vəzifəsində çalışırdı.